Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Deməli, tema danışıram, babaş. Dünən audio kabullarla elə eləmişəm ki, mənim səsim real-time rejimində effektlərlə səslənsin də, səsi təmizləsin falan, arxa fon xışıltı falan, eləmişəm real-time olsun da o. Montajdan sonra yox, montajdan əvvəl. Birdən sakit durmuşam, arxa fonda driverin elə bil pulsuz versiyasını yükləmişəm. Pulsuz versiyası da pulsuz deyilmiş, sən demə, trial imiş də, yəni 5 dəqiqədən artıq işlədənmirsən, geri bağlayasın. Başladı qız səsindən arxa fonda trial deməyə, belə 10 saniyədən bir trial. Mag belə yadır. Dedim, nə olub? A, burada harada arvat səsi var? Dedim, görəsən nə danışır bu arvat səsi var? Demədim. Qorxdu da, uşaq qorxmuş səslə deyir də bunu. Trial. Deyir, a, burada harada child deyir. Deyirəm, child nədir görəsən də? Yəni, uşaq da. Gələn şey, mən ruhlar falan nəsə bəlkə gözünə, qulağına səslənir də. İlk ağlıma gələn şey oldu ki, haradasa ruh var, maqı qorxudur da. Deyir, burada arvat səsi deyir, child. Dedim, nə deyirsən, təzən belə, deyir, child yox, trial deyir. Elə bir trial, diqqətlə qulaq az dedim, tutur kəmanı. Abi, Minecraft. İki dənə var official. Abi, Minecraft, amıq. Bu oyunu açsan ilk saniyələrdən, yəni nəsə hiss elədim ki, bu oyunu oynayacağıma sonra peşman olacağım. Ah, nəsə baş verir. Mavilərdən iyi biz. Sən hansındasan? Mavilərdən. Belə pis çıxmasın. Ay, bilər, mən mütləmişsən. Böysən, ay, bilər. Ay, bilər, kim vurur, bilər. Bilir, haradan gəlir özlə. Nə baş verir? Haradasan, gir da. Bunu kərtən kələ. Ana, baş ver, ətaq elə bil Minecraft oynayıram. Amıq, Minecraft-ı tikə də bilərsən. Yox, tikmək istəmirəm, Murad. Mənimkə dağıtmaqdır dördü, daha ya. Dördü baş. Uşaqlıqdan bəri ancaq dağıtmağı bacarıram. Maladəs. Təcrübləmirdin, hə? Səsli təcrübləmirdin. Oh, wow! Oh my god! Wow! Pritsel... Koronavirus. Amıq, koronavirus. Qaçdım mənə. Aha, sizin bazanıza gəlmişəm, yə. Oy bir ya! Sən də... Oy bir ya, mən oradan qoydum. Bax, indi ölmüşəm mən, adımı gördün. Buy? Mən öldürdüm adıma, bax. Ay, sənin üzünə. Özdüm mən, yi. Ay, səni əzva. Bizim bazaya gəlmək istəyirdin, əzva. Bizim bazaya gələ bilərsən, fikirəşsən. Dağıt! Dayan, yə, profesional, biz qırmızılardanıq. Nə qırmızısan, yə, komanda yoldaş. Yə, boy. Headshot qoydum ki, mənsə. Ay, dayan, yə, pro Counter-Strike oyuncusu Triginta Septim qayıtdır. Of. Biri bana koydu. Amık burada niye... Oy dedim de batırdım altımı. Ah, birbirimizi öldürdük. Ne kaçak. Fizika, oyunun fizikasına heyranam. Koşa tapansa var burada. Abi ne seviyesi oyunda? Amma xoşuma gəlməyə başlayır. Öl motherfucker. Ay, bir şey başa düşmürəm. Uduzduq, ə, brat. Ay, heç o 100%. Fikir verirsən, sən gülləliyirsən, ölmür. Amma o sənə 1-2 güllə öldürür. Enter olur elə. Çünki o silahına bax, bizim silahımıza bax. Yo, eyni silahla olan taydı elə. Mənə çatmır. Nəysə, Pink. Burada nə elə? Çalış Fortnite-dəki kimi qaqa, hoppan ora bura. Murat, Fortnite oynamıram axı mən. Oynamamışam. Bir dəfəm belə oynamışam. Yox, oynamışam bir dəfəm. Köynə kanal üçün istədim, çəkəm alım var. Murat, nə baş verir? Məndə dostluqda Niyamətli Musayev nə gəzir? Yox.
Nihamette Musayev Counter-Strike oynuyor bilər. Of. Mən bilirə biləm oradan. Haa, Kozmetlək kimi, Oy. Point deck kimi. Oy, point deck kimi. Elə danışsın, elə profesionalli point deck, point solsun. Fənə, mən profesionalli point. İki qoşa tapansa görən kimi axıram, bəli. Sən point oynamağını gördün bilə. Oynayaq ha, sən tək və tək zıraram. Point nə sən oynaya bilsən də mən bir zıraram. Demə də ondan da. Oynayan adama demərəm oynayaq. Ay bilə sən məni keçdin. Belə şey olar ha. Ha? Gəl vısataq ha. Tək və tək ah. Biz səndən geridə qalmaq istəmirəm. Mən istəyirəm birinci yer alalım. Belə elə şey olar. Birinci yerdə mənəm. Nətər olur? Subhanallah, uzad. Birinci yerdə mənəm. Uduzmuşuq bu oyunu. Uduruq it iş durasıdır. Ola bilməz, uduzuruq. Az qalıb durmağımıza. Mənim bir arzum var, bəylər. Oy bilə, oy bilə. Kaş balaca uşaqlar hamısı söhbətlərini belə oyunların içində həll eləyələ. Bu saat. Başım gəldi. Oy bilə, nə qoydum amma? Ha, blok. Allah. Cezda da bir. Tema tapdım, sən öl. Sən heç ləzzət eləmir. Öldürürsən, vurursan, axırda bir dərəm bu famasından çoxdardı. Heç ləzzət eləmir, sən. Hələ, yoxdur, şey silahları var, biz niyə belə loxub ki, xeyr ola. Heç ləzzət eləmir, sən öl. Çünki biz pajizmə loxub. Vurursan, aboymanın tonu boşaldı, sən axırda gəlib bir dərəm qoyub, bək öldün. Ah, ay, kırşaya çıxırlar, ay, kırşaya çıxırlar, kırşan qırıb, kırşaya çıxırlar. Amma ben bilmirəm, ben... Amma tələyə düşdüm ben. Ben de qəşəy silah istəyirəm. Niyə? Septim birinci yerdə də özlə... Babaş, özlə gəl. Deyirəm, uduzuruq. Deməli uduzuruq. Septim məni öldürdü, s*** bilə! Yenə Septim məni öldürür, arxadan özlə. Zor eləm. Müharibədə hər bir üsul yaxşıdır. Müharibədə hər üsul yaxşıdır, bura çağ qalmaq. Tema, sənə de, mən kimisə öldürürəm, mən kimisə öldürəndən sonra Septim məni öldürür. Həyat elədi, bura, sən kiməsə qoysan, kimsə də sağa qoyur. Amma istəməzdim çox qoyan sən olasan, başa çıxdın? Çox sağ ol da, bura, çox sağ ol. Adam deyər ki, istəyərəm sən qoyasan, təki qıraq adam öldürməsin. Təki ki, sən qoyasan, ma. Çox pis, çox pis. Ay bləd, özüm ölüm, bax, mışqa klaviatura, bləd. Ay sağ, soxtın az danış. Ala, bunlar necə öldürür, real hesablaşıram axı. Oy bləd, oy. Abla, dəbi, iyi dəbi, dəy. Soxum, soxum. Dəbi, iyi dəbi, dəy, dəbi, dəy, dəbi, dəy. Oy, bləd, oy, oy, oy. Ay, brad, bu oyunda taslah olsun, həmənə. Amma mən əsəbləşdirən odur ki, mən sənin dostların hamısını öldürürəm bilə. İmlə sən gəlib məni öldürürsən. Qapaq, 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 qapaq. Poxt nə, bir poxt da gəlmədin. Amma burada qruplar bazalarına girəmirəm. Brad, sən öldürən geyi öldürdün. İdina xotubin mamı yubal, mənim qanımı qaldırma. Bilə. Aziz. Sentrope. Aleley fuck. Necə elə bilmişsin o müğənni, gözəl müğənni. Ayda. Bildim kim deyirsən. Baba şo travma lazım deyil. Aleley fuck. Fuck you. Sentrope bla. Sentrope motherfucker. Əlim dura bax. Kubiklərə baxmaqdan əlim keydi. Mən harda görürsən? Ağım səni harda görür yox, adından bilirəm ki, səni öldürdüm. Septimə xəritədə görürəm, gəzir ora bura və ölür. Ay bülə, mənə adam burda. Ay, mən gəzirəm, gəzirəm, gözürəm, niyə?
Çünkü brat loh po жизни. Loh это судьба зат. А burada şey çalışır, TNT çalışır burada. Dün silahları öldürdü ben dün sih. Öldüm sih ben öldürdü. Şok ne dala? Dün sih. Ama içecek kal arkada gayet tez ol. Udmalıyık nese bir pokeler. Öldürdü, babaş öldürdü ben. Ay bela 3 tek alay, 3 tek alay brat, 3 tek al. Ne 3 ala? O 3 6 oldu. Uca 6 kaldı. Siyah uzaklar korunmaya çekişler. Üçler kuracaklar korunmaya çekişler. Ben sizin bazdayım ama nasıl? Hatta hamı sizin bazdayım. Bunlar atırız. Öldük. Ama yakış getirdik.